məqam var. Yəni biz yığışmışıqsa, burada səmimi söhbət eləyirsə, gərək ürəyimizdən keçənlərin hamısını deyək. Yox, Cabir gəncli, gənclərin yolunu açmaq sizin bizim borcumuzdur. Amma bir məsələ var, yəni Mehman bəy, biz açıq həyat təcrübəsi insanlar. Gərək gənclər də inkarçılıq mövqeyi tutmayaq, bilmədiyini öyrənən. Deyirsiniz, filan kəsi tanıyıram, deyir mənim nəyimə lazımdır. Filan kəsin adını eşitmişsən, deyir mənim nəyimə lazımdır. Mənim lazım olanları mən bilirəm, mənim maraqlı olanları, mənim maraqlı deyirsən o mənim maraqlı. Bax, bu məktubdan çıxış edərək, mən də deyirəm ki, Cabir, sən orada atılıb düşməyən, oxumağın mənə lazımdır. Olsun, olsun, mən sizin üçün oxumuram onları. Əgər insan bilmədiyini öyrənmirsə, öz üzərində işləmirsə, o cəmiyyətə də lazımdır. Mən onu oxuyanda fikirləşməmişəm ki, təhsil olsun ki, azdır, bizim kimi insanlar azdır deyil, sizin kimi insanların yeri genişdir, sizin kimi insanlar at oynadılar, çünki mənim kimi insanlar azdır, problem orasıdır. Oynadın da, at oynatmaq çətin deyil ki. Atı oynatmaq üçün belə oxub oynamaq lazımdır. Belə oxub kiməsə ağıl vermək lazımdır. Hədə, yəni bu fikir bir fərqdir. Məsləhətdə qulaq asmaq lazımdır. Axı, niyə inkar etsin? Məsləhətdə qulaq asmaq. Sən deyirsən ki, mənə lazım deyil sənə burada belə oynamaq. Sən onun əvvəl deyir ki, mənə Xudayar bəy lazım deyil, Frankəs lazım deyil. Yox, sizə lazım deyil, qulaq asmaq. Şükboy lazım deyil, Frankəs lazım deyil. Nə səbət, nə lazımdır sənə, yaxşı? Mən lazım olanlar göstərəm. Əşi, öz üçü yaşayır. Nə lazımdır? Sevirəm, bir dəqiqə, bay cavan oğlandır. Öz üçü, bu hobbisidir. Cavan oğlan deyil, 33 yaşı var, mükəlim üçün 29-da yaşayır. Mən 33 yaşında 5 qəzetlə redaktor olmuşum. İstəmə, bir oxumur, əl çəkin. Deyil, oxutmuram, əl çəkin. Eyləməyin, dəngəsar, oxutmuram, əl çəkin. Evlənmirəm, öyrənmirəm. Yaxşı nümunə deyil, hamı səsi olanda, olmayanda hamı başlasa, mahnı oxumaq. Heç kimi elmi öyrənməsə, kitab oxumasa, sabahları bizim xəstə övladımız kim sağlamda, sabahları kim alim olacaq, kim müəllim olacaq, binanı kim dikəcək, kim rejissor olacaq, bunun arxasında kim oturacaq. Var, olacaq, Semir bəy, onlar olacaq. İndi hamıdan alim olan etkən olmaz ki. Bu cür düşündüyünlə olmayacaq, hə? Olacaq, hər şey yaxşı olacaq. O, həkim olan. Sizin işə gəlməsə, hər şey yaxşı olacaq.